yaxud heç hazırlaşmaması təəccüb doğurur. Dövlət başçısını da narahat edən elə bu idi. Toplantının bu yerini yenidən xatırlayaq. Burada Prezident Azərbaycan Milli Enstitopediyasının Nəşriyyat Poliqrafiya Birliyinin baş direktoru İsmail Vəliyevlə danışır. Gördüyünüz material 99-cu ilə qədər hazırlanıb. 88-ci ilin mayında Vəzir Azərbaycan KP-nin birinci katibi və büro üzvü seçildi. Nədir bu? Kimdir Vəzir o? Təlhək. Azərbaycanı biabır eləyən. Azərbaycan xalqının qanı axıdan. Siz bunu qeyd edirsiniz. Heydər Əliyev haqqında bir dənə kəlmə yoxdur. Bir dənə də 99-cu ilə qədər işlənən əsərdə. İndi mən burada oturmasaydım nə yazardın? Çıkayım buradan. Dəyərli vətənlər, bu bəli, bu videoda gördüyünüz həmin o İsmail Vəliyev, dəyərli vətənlər, həmin o İsmail Vəliyev. Bax, bu gördüyünüz bu adam. Bax, bu göy pencəkli adamı. Diqqətlə baxın. Milli Elmlər Akademiyasının rəhbəri idi İsmail Vəliyev. Allah rəhmət eləsin. O İsmail Vəliyev ki, İlham Əliyev onu belə deyim, timsahlara yedirmişdi. Bəli. Bu hakimiyyət çıxdı, o yoxa çıxdı bir müddət. Bunu yaşın nəsir yaxşı xatırlayır. Hakimiyyət çıxdı ki, o əcəlinlə ölüb, xəstələnib ölüb, nəminə qarib. Amma əslində İlham Əliyev onu yanına çağırdırıbdır. İsmail Əliyevi diri-diri timsahlara yedirdibdir. Həmin o, bax bu Milli Elmlər Akademiyasının rəhbəri, bax həmin o gördüyünüz video. Hansı ki, müşavirədən qovur, İlham deyir, atam Gorbacor haqqında niyə bir dənə də olsun kitab yazmamsan? Çünki İsmail Vəliyev Heydər Əliyevin kim olduğunu yaxşı bilirdi. Onun satqın xəyanət olduğunu yaxşı bilirdi. Hətta demişdi ki, o kimdir ki, mən ona kitab yazım. Bax, bu sözdən sonra, həmin o sözdən sonra onu timsahlara yedirmiş ki, kimdir ki, mən ona kitab yazım. Bəyənin, paylaşın, bu gizli tarixi hər kəs məlumatlandırsın. Mən videonu ona görə göstərdim. Otaqdan qovur, sonra çağırtdırır yanına, timsahlara diridir, yedirdir. İlham Əliyev belə bir canidir, belə bir qan içəndir o.